bütün o böyük itkilərə rəğmən Rusiya ordusu Donbas istiqamətində keçmiş Donetski vilayətinin ərazisində irəliləyir və həqiqətən də 2 il yarım ərzində qəhrəmancasına müdafiə olunmuş Uqledar şəhəri indi kifayət qədər çətin vəziyyətdədir. Amma bunu açığı müharibənin tarixinə təsir edəcək faktor kimi də görmək lazım deyil. Uqledar təqribən müharibədən əvvəl 15 min nəfərin yaşadığı bir kiçik şəhər tipli qəsəbədir. Və sonuncu hücum 7 ay bundan qabaq başlayıb Uqledara. Uqledar uğrunda döyüşlərdə Rusiya ordusu 7 briqada itirib və Uqledarı bircə Ukrayna briqadası müdafiə edir. Təsəvvür edirsiniz, 7 briqada itirəndən sonra indi Putinə lazımdır ki, balaca da olsa hərbi qələbələr olsun. Çünki bu Kursk ərazisində ərazi itkisi verdiyinə görə çox pərtdir. Ona görə də itkiləri gözə almadan orduya tapışırıb ki, haradansa uğur olsun. Pakrovskda bu uğuru əldə eləmək çətin olduğuna görə o Rusiya əhalisini bir müddət onlara dözüm verməkdən ötürü indi çalışırlar ki, Uqledarı götürsünlər. Amma bir daha vurgulamaq istəyirəm ki, əlbəttə ki, bu olmasa lap yaxşı. Amma ola bilər Uqledarı Ukrayna itirə bilər. Amma bu müharibədə olan bir məsələdir. İndi məsələn bizim gözümüzün qabağında avqust ayının 6-sından Ukrayna Rusiyanın böyük ərazilərini Kursk vilayətində işğal edib. 100-ə qədər yaşayış məntəqəsini işğal edib və əlində saxlayıb və elə bir neçə saat bundan qabaq belə bir məlumat yayıldı ki, yenidən Ukrayna Rusiya sərhədini aşaraq daha bir hücum başladı Rusiya ərazisinə. Yəni, Kursk vilayətində işğal zonasında hələ böyüdür, müharibədir və Rusiyanın, biz heç zaman küçümsəməmişik, Rusiyanın texnoloji baxımından geriliyi var, idarə etmə baxımından geriliyi var. Amma insan resursu böyükdür, maddi resursu hamıdan artıqdır. Deməli, xam mal resursları, iqtisadi resursları böyükdür. Rəsmən dünyanın ikinci ordusudur. Və belə bir ordu ilə demək olar ki, Ukrayna başa-baş döyüşür. Təsəvvür edin. Məsələn, son bir il ərzində bir ilin tamam olmağına az qalıb. Oktyabr ayının 7-sində 23-cü ilin Rusiya bu hücumu başlayıb. Bir ilə yaxın ərzində Rusiya və Ukraynanın əldə elədiyi torpaqlar təqribən bərabərdir. Yəni, bir illik hücumun nəticəsi sıfırdır. Heç-heçə. Deməli, belə bir müqavimət təşkil edib Ukrayna. Dünyanın ikinci ordusu ilə başa-baş müqavimət təşkil edib. Baxın, bu gündə o həyəcanlı xəbərlər gələn o şəhərlər ki var. Deməli, onlar Kurakovdur, Pakrovskdur, Chasovyardır, Uqledardır. Deməli, bunların hamısı neçə illərdir ki, cəbhə xəttindədirlər. Hələ də o cəbhə xəttində qalırlar. İndiyə qədər çox kiçik uğur qazana bilib Rusiya ordusu. Və nəyin bahasına qazanır? Bu yaxınlarda Böyük Britaniyanın Müdafiə Nazirliyi açıqladı ki, son 4 ayda, sentyabra qədərki 4 ayda, may, iyun, iyun, avqust, son 4 ayın ərzində hər gün Rusiya ordusunun itkisi 1100-1200 arası olub. Yəni, aylıq itkisi təqribən 34-35 min nəfər olub. Təsəvvür edirsiniz, 4 ayda sadəcə Rusiya 140 min nəfərə qədər hərbçisini itirib. Ya ölüblər, ya itkin düşüblər, əsir düşüblər, ya da ağır yaralanıblar, döyüşə yararsız vəziyyətə düşüblər. 4 ayda 140 min nəfər. Nəyə görə bunu eləyiblər? Çünki onlara komanda verilib ki, ətdən çəpər vasitəsilə, nə qədər itki olursa olsun, mütləq irəliləyişə nail olmaq lazımdır. Belə metrə-metrə, kilometr-kilometr ki, müəyyən bir uğurlar qazanıblar. Avdiyevka istiqamətində, Pakrovsk istiqamətində, indi Uqledar istiqamətində. Bunun hamısı dəhşətli qanlar bahasına başa gəlib. 4 ayda cəmsi 140 min nəfər. Yenə də Böyük Britaniyanın Müdafiə Nazirliyinə istinadan deyirəm. Yəni, mən Ukraynanın özünün mənbələrinə demirəm. Böyük Britaniyanın məlumatına əsasən 600 min nəfəri keçdi artıq Rusiyanın itkiləri. 600 min nəfəri. Çox çətin bir vəziyyətdədir Rusiya. İmkanları tükənib. İndi Rusiyada dövlət səviyyəsində ordu ilə müqavilə bağlayan istənilən şəxsə 9 min dollar bəri başdan pul verilir. Təsəvvür edirsiniz, artıq Rusiyada döyüşmək istəyən insanlar da tükənib. Texnika da tükənib. İqtisadiyyat da tükənir. Və Rusiya bütün resurslarını müharibəyə cəlb eləyir və uğur qazana bilmir. Ona görə də biraz ümid bağlayırlar ki, bəlkə ABŞ-da hansısa dəyişikliklər oldu,
prezident seçkilərində Trumpın gəlişi ilə atəşkəsə nail olmaq mümkün oldu. O vaxta qədər mövqelərini gücləndirməyə çalışırlar. Ona görə də itkilərlə hesablaşmadan hansısa qəsəbələr ələ keçirdi, bir az da cəbhə xəttini önə çıxarmaq istəyirlər və Kursk pərtçiliyinin əvəzini çıxmaq istəyirlər. Amma əslində proses Ukraynanın xeyrinə gedir. Mən xüsus olaraq iki məsələnin altını çizmək istəyirəm. Bir, BMT Baş Məclisi sammitində Zelenski yenidən 30 ölkənin dövlət başçısı ilə birlikdə bəyannamə qəbul edilər və 30 ölkə Ukraynanın qarşısına təhəddüd, öhdəlik götürdülər ki, indi və gələcəkdə Ukraynanın hərbi, iqtisadi baxımından dəstəkləyəcəklər, Ukrayna ordusunun təliminə kömək edəcəklər, Ukraynanın təhlükəsizlik təminatı verəcəklər. 30 ölkə, təsəvvür edirsiniz, yəni hətta bir ölkədən də asılı deyil. Nəzər cəhətdən, məsələn, sabahlar ABŞ siyasətində bir dəyişiklik oldu, ondan da asılı deyil artıq Ukraynanın taleyi. Bu çox önəmli bir təminatdır. 2. Biden administrasiyası keçən il 2 başına gələndən ibrət dərsi götürdü. ABŞ-da maliyyələşmə ili sentyabrın 30-unda qutarır. Növbəti il oktyabrın 1-dən başlayır. Axı orada Konqresdə bilirsiniz ki, nümayəndələr palatasında respublikaçıların çoxunluğu var. Biden administrasiyası hesabladı ki, indi bu maliyyələşmə ili ki, sentyabrın 30-unda başa çatacaq. O vaxta qədər Ukraynaya ayrılmış bütün pulları xərcləyə bilməmişdilər. O 61 milyard var idi ha. Onu müxalifət axı bloklamışdı, yalnız aprel ayında ayıra bilmişdilər. Apreldən sentyabra qədər o pul xərclənə bilməmişdi, 61 milyard. Onun 8 milyardı qalmışdı. Onun hamısını birdən bir sərəncamla verdi Ukraynaya. Baxın, həmin o 7,9 lap dəqiq deyək. Milyard pulun 2,4 milyardına sifariş verdilər. Müasir silahlar istehsal olunacaq. Onlar gələn il təqdim olunacaq Ukraynaya. Amma 5,5 milyardı Biden hakimiyyətdən gedənə qədər onun hamısı silah şəklində Pentagonun, ABŞ ordusunun ambarlarından götürülüb təhvil veriləcək, deməli, Ukraynaya. Onun içində bir dənə, deməli, Patriot bateriyası olacaq, bu artıq dəqiqdir. Amma orada zirehli texnikalar, F-16-lar üçün raketlər, Patriotlar üçün raketlər, deməli, REB vasitələri, bu radio, demək, uçan, pilotsuz uçuş aparatları ilə mübarizə, elektron mübarizə vasitələri. Bunların hamısı ən müasir silahlar olacaq. 5,5 milyardlıq hazır silah verəcək Biden gedənə qədər. Artıq onu elə elədi ki, Konqresdən asılı olmasın. 2,4 milyardında sifarişini verdi. Nəzəri cəhətdən, məsələn, ABŞ-ın yeni prezidenti Ukraynaya kömək eləmək istəməsə belə, artıq o kömək ayrılıb, onun sifarişi verilib, o gedəcək. Onun qərarı verildi artıq. 8 milyard dollarlıq əlavə kömək haqqında qərarını verdi və bu, Ukraynanı uzun müddət dəstəkləməyə kifayət edəcək. Zatən bu 8 milyard çox böyük bir vəsait deyil. Ukraynanın gələn il üçün 100 milyarddan artıq maliyyələşməsi var. Mən bunu bir dəfə demişəm. 50 milyard avrolu ona kredit ayrılırlar. Adı kreditdir. Onu Ukrayna ödəməyəcək. Onun ödənilməsi Rusiyanın o maliyyə aktivlərinin faizi hesabına ödəniləcək. 40 milyard dolları NATO üzvü olan ölkələr proporsional olaraq ümumi daxili məhsullarına proporsional olaraq onları ödəyəcəklər, qərar verilib. 12,5 milyard avronu da Avropa Birliyi ödəyəcək. Yəni 100 milyarddan artıq pul artıq ayrılıb Ukrayna üçün. İndi 8 milyardı da indi Biden qərarını verdi. Yəni 2025-ci il üçün də maliyyələşmə problemi olmayacaq Ukraynanın. Və Ukraynanın qarşıda, perspektivdə çox güclənməsi gözlənilir. Baxın, neçə müddətdir? Bir neçə aydır ki, Ukraynaya çoxlu sayda F-16 demək, təyyarələrin istifadə edəcəyi raketlər verilir. Necə raketlərdir? Bunlar müasir havadan havaya, yəni təyyarə vurmaq üçün, raket vurmaq üçün istifadə olunan raketlərdir və havadan yerə, yerdəki mühüm obyektləri vurmaq üçün müasir raketlər, yəni F-16-ların istifadəsi üçün ciddi hazırlıq gedir. Həm deməli, onlara o AVAX tipli səmada onları idarə edəcək, uçan radiolokasiya sistemləri ilə təmin olunurlar, raketlərlə təmin olunurlar. İndi bu dəfə Ukrayna edilən yardımların bir hissəsi yeni pilotların hazırlanmasına xərclənəcək. Yeni pilotlar hazırlayırlar Ukrayna üçün, yeni təyyarələr ayırırlar Ukrayna üçün. Yəni F-16 erası hələ qabaqdadır. Hələ qabaqdadır. O daha çox 2025-ci ildə özünü hiss elətdirəcək. Və qısa müddətdə, baxın,
Ukraynanın hava hücumundan müdafiə sistemləri 2 dəfədən də artıq gücləndirilir. Əgər İRIS-T 7 idisə 17 olacaq. İRIS-T sistemləri Almaniyanın ən müasir sistemləridir. Patriotlar 3 idi, 7 olacaq. Amma o SAMT var, o da Patriot'un analoğudur, ondan da 2 dənəsi olacaq. Yəni Ukraynanın hava hücumundan müdafiə sistemi güclənir. Ordusu güclənir. Mütəmadi olaraq Avropa Birliyi, Böyük Britaniya, ABŞ, Kanada Ukrayna ordusunun hazırlanması prosesini bir gündə dayandırmış. Biləsiniz bunu. Bir gündə bu proses dayanmış. Və Ukraynada silah istehsalı. Baxın. O ABŞ'ın indi ayırdığı 2,4 milyardın, yəni o sifariş verilənin əhəmiyyətli bir hissəsi Ukrayna üçün hərbi sənaye kompleksi üçün dəzgahlar olacaq. Yəni Ukraynanın özündə müasir istehsalı qurmaqdan ötürü. Ona görə də bu prosesdə Rusiyanın tükənməsi labüddür. Artıq Rusiyanın iqtisadiyyatı yerində addımlayır, ciddi böhran keçirdir. Rusiya ciddi bir panik ovqatdadır, isterik ovqatdadır və gələn ilki büdcəsində 144 milyard ayırmağa hazırlaşır bu savaşa. Amma Rusiyanın hərbi imkanı da, insan resursu da, iqtisadi resursu da tükənməyə doğru gedir. Çünki kollektiv qərb hamılıqla Ukraynanın mövqeyindədir. Və nəhayət onu vurğulamaq istəyirəm ki, son BMT baş məclisindəki toplantıda göstərdi. Əvvəlki 10 illiklərlə müqayisədə dünyada artıq demokratik dövlətlər əksəriyyət təşkil edirlər. Bugün artıq o təcrid olunmuş ölkələr, özünü təcrid eləmiş ölkələr, avtoritar tək adam hakimiyyətləri, hansılar ki barmaqla sayılırlar və çox pis qəbul edilirlər, onların hərəsi bir tərəfdə başlarını qorumaqla məşğuldurlar. Onlar dünyanın heç bir nüfuzlu qurumunda söz sahibi deyirlər. Yəni, son ümid yerləri bu BRICS idi. Gördünüz ki, BRICS də avtoritar rəhbərlər üçün belə deyək, qalxan rolunu oynaya bilmədi. Dünyanın hər yerində, BMT baş məclisində, NATO-da, ATƏT-də, Avropa Birliyində, Böyük 7-lərdə, Böyük 20-likdə, dünyanın hər yerində, dünya mediasında, dünya iqtisadiyyatında, dünya texnologiyasında, dünya diplomatiyasında hər yerdə söz sahibi demokratik ölkələrdir. Ona görə də o demokratik ölkələrin qarşısında o zəif gücünlə, o tək adam hakimiyyətinlə müqavimət quracağını düşünən heç bir avtoritar lider uğur qazana bilməyəcək. Zaman məsələsidir. Bizi incidirlər. Bir müddətdə incidəcəklər. Amma bu zaman işində həll olacaq. Mümkün deyil ki, bütün bəşəriyyətdə insanlıq bu qədər güclü ikən, hansısa balaca ayrıca götürülmüş nöqtələrdə bu ailə hakimiyyətləri əbədi ola bilsinlər. Ona görə də boş verin bunların planlarını. Əmin olmaq lazımdır ki, dünya, insanlıq demokratikləşməyə doğru gedir, inkişafa doğru gedir, mütərəqqiyə doğru gedir, orta əsr təfəkkürünə gələcəkdə yer yoxdur. Amma əlbəttə, bu demək deyil ki, biz avtomatik şəkildə orta əsrlərdən birbaşa 21-ci əsrə tulla düşəcəyik, heç bir şey etməsək. Özümüz hərəkətli olmalıyıq, mümkün olmayanları mümkün eləməliyik, ilk baxışda mümkünsüz görünənlərin reallaşması üçün hamılıqla mübarizə aparmalıyıq.